Ben geriyet seçirim, çok başlayırım. Geriyet seçirim, ara mesafenizi koruyun, qeydiyyat edirəm. Hanım, bak siz çok, siz mənim təkəm. Xayiş edin, biraz geri çəkirin, mən qeydiyyat edirəm. Deyirlər, gedin məhkəməyə öz özü müraciət edin. Mən niyə məhkəməyə müraciət edəməyim? Konstitusiya məhkəməsi qərar çıxardıb var. Konstitusiya məhkəməsi dövlətin qoyduğu qanundur, konstitusiyasıdır. Onun kim boza bilər? Sizin bağlanmağınızı çıxardıb, bəli, prosedura bunlar yaxın durmurlar. Adif yaxın durmur. Adif deyir ki, o güvən əmanəti, siz Əmrəbbandiyə qoyduğu güvən əmanəti sayırım. Sığortasızdır, biz onu vermirik. Dedin ki, siz müraciət edin. Açıb şəkildə burada dedi, bağlı dedim, yanında dramatik yanında bir dükkanı qapıda bağlanır. Ali Bey, biz söhbətimiz var ki, qanunsuz qərar qəbul edir, amma bu qərarın aslında Əmrəbbandiyə əmanətçilərinə aidiyyəti yoxdur. Bilirsiniz, hörmətli jurnalistlər, bu biabırçılıq yenə də neçə aydır davam edir. Bu bütün deməli günahların müəllifi bu adif qurumudur. Yəni ki, Respublikada möhtərim prezident Elmar Rüstəmova tapşırıq vermişdi video konfransı ilə ki, pullar əmanətinin pulları dərhal qaytarılmalıdır. Ondan əlavə isə, deməli, Milli Bankın Elmas Rüstəmovun sədri bizə əmanətçilərimizə, özümüzə qayıtmışdı. Demişdi ki, Əmrah Bankın güvən əmanətçilər, siz gedin haqqınızı adifdən deməli, tələb edin. Üç bankın əmanət, üç bankın işi verilmişdi Konstitusiya Məhkəməsində. Bizim bankın adı verilməmişdi. Çünki orada bizə təsis tədbirləri yox idi. Deməli, bunlar bizim günahsız Əmrah Bankın məsələsini üç bankın işinə qatırmış və bizim o pulumuzu haqsız yerə bloka salmışdı. Bu cəmaatın, bu pandemiyanın dövründə, bu cəmaatı belə yollarda, küçələrdə hər dəfə gəlirik burada bir yalanla, bir saxtakarlıqla, bir qeyri-şəffaf məlumatlarla biz daha rastlaşmağa yorulmuşuq. Telefonçulardan tutmuş rəhbərlərə qədər. Bizi banka alladı. Yəni ki, fondun direktor qayıdı, bizi banka alladı. Bizi niyə görə alladı? Vaxtıyla siz ona nəzarət götürmüş. Bütün Milli Bankında, sistemində hər şey qeydiyyatı alınıb. Tamında bundan xəbəri var. Yenə də, yəni ki, Milli Banka bunları heç bir başqa qurumlara, bankın özünə də tədbir görəmirlər. Alazlar qalıb bu biz əhalidə. Yəni ki, əhalini gəndə parmağına sarıyırlar. Bu qədər. Birinci səbəb ola bilər ki, Əmrah Bankın güvən əmanətini qaytarmaq istəmirlər. Birincisi, Adifin bütün əməkdaşları və rəhbərlik heyəti savadsızdır, qanunları bilmirlər. Özünü uşaq bağçasındakı kimi aparırlar. Konstitusiya Məhkəməsində yazılıb ki, deməli, bütün əmanətlər sığortalı əmanət hesab olunur. O cümlədən əlavə yatırımlar, ilişki müqavilə üzrə qoyulmuş əsas məbləğə edilən əlavə yatırımlar sığortalı məbləğ hesab olunur, əmanət hesab olunur. Bu dərhal qaytarılmalıdır. Ali müəllim dediyi kimi, Əmrah Bankın bağlı təsis tədbiri olmayıb, ona görə Konstitusiya Məhkəməsi bunun adını göndərməyiblər və əslində aprel ayından bugünə qədər Əmrah Bankın əmanətlərinin qarşısına alınması, bloklanması tamamilə qanunsuzdur, tamamilə mülki məcəllə normalarına, konstitusiya normalarına və o cümlədən sığorta fondu haqqında, əmanətlərin sığortalanması haqqında qanun müddələrə tamamilə ziddir. Tural müəllim Piriyev bunu çox yaxşı bilir, amma özünü belə deyək də, başı çıxmamış adam kimi aparır, elə bil ki, orta məktəbdən indi çıxıb gəlib. Belə bir məntiqi sual var. Cinayət hadisəsi baş verəndə hər dəfə müstəntiq baş prokurora yayılır bəyəm. Bəyəm hər dəfə bank bağlananda Konstitusiya Məhkəməsinə müraciət etmək lazımdır. Qanun varsa, qayda varsa o qanunlar tətbiq olunmalıdır. Burada Amerika kəşf eləmək lazım deyil. Əmrah Bank əmanətçiləri bir olaraq hansı addım atacaqlar? Biz əlbəttə birinci növbədə bu məsələni cənab prezidentin diqqəti çatdırmışıq, kollektiv müraciət eləmişik. Hələ Konstitusiya Məhkəməsinin rəyindən qabaq. Çünki biz bilirik ki, Əmrah Bank tamamilə qanuna uyğun işləyib, müqavilə öhdəlikləri üzərində vətəndaşların əmanətləri alınıb, banka yatırılıb və bankın maliyyə sistemində bu göstərilir. Mərkəzi bank və eyni zamanda fond bunu görüb, onlara hesabatlar verilib və onlara təqvim haqları ödənilib ki, yəni bunlar sığortalı əmanətlərdir. Rüsum haqları. Bəli, bugün amma birdən-birə vəzifədən vəzifə səlahiyyətlərindən sui-istifadə edirlər bunlar və insanların aldadırlar.
ve kanunu öz menafeyine, öz məqsədlərə uyğun yanlış formada tətbiq edirlər. Ve özleri de bilirlər ki, deməli, səhv addımda, səhv addımdadırlar, səhv yoldadırlar. Deməli, mən yenə də tələb edirəm ki, Əmraq Bankın güvən əmanəti heç bir şərt qoyulmadan dərhal qaytarılmalıdır. Elə indi bu saat qaytarılmalıdır. Çünki Konstitusiya Məhkəməsi, ona görə Konstitusiya Məhkəməsinin Əmraq Bankın adı yoxdur ki, Aliq müəllimin dediyi kimi, təhsil tədbirlərlə bağlı Mərkəzi Bank tərəfindən banka heç bir yazılı xəbərdarlıq olmuyor. Ona görə də əgər Əmraq Bankın adını Konstitusiya Məhkəməsinə təqdim eləsəydilər, Konstitusiya Məhkəməsi baş nazirə işlərə güləcəkdi. Siz nə edirsiniz ki, deyə edirsiniz ki, adı belə təqdim olunmayıb Konstitusiya Məhkəməsinə. Ona görə təqdim olunmayıb, bəli, təhsil tədbirləri olmadığına görə. Dünən mənə Arif də bunu dedi, zəng elədim, dedi sizlə bağlı bankın problemi olmadığına görə Konstitusiya Məhkəməsinə sizin adınız təqdim olunmamışdır. Başa düşürsünüz? Və belə bir halda, belə bir vəziyyətdə əgər baş nazir əgər Əli müəllim Əmraq Bankın adını Konstitusiya Məhkəməsinə təqdim eləsəydi, Konstitusiya Məhkəməsinin sədri ona güləcəkdi. Deyəcəkdi ki, siz doğrudan mı qanunları bilmirsiniz? Bu bahisə olmayan işi siz niyə məhkəməyə göndərirsiniz? Başa düşürsünüz? O baxımdan biz tamamilə haqlıyıq. Mən bugün buradan Tural müəllim biri ilə səsləndirəm ki, xahiş edirəm bura gəlsin, hüquqi dildə, qanun çərçivəsində məndən fikir müəddəsi yaparsın və əsaslandırsın öz fikrini. Mən çox maraqlıdır ki, indiyə qədər Tural müəllim Piriyev heç bir əmanətçiyə yazılı sorğu göndərməyib ki, nəyə görə mən pulu bloklamışam. Hüquqi dövlətdə hər şey qanun çərçivəsində olmalıdır və hər bir addım qanuna əsaslanmalıdır, yazılı şəkildə olmalıdır. Çünki biz müqaviləni yazılı şəkildə imzalamışıq və mülkün məcəllələrinin normaları çərçivəsində öhdəlik götürmüşük. O cümlədən bank da öhdəlik götürür, o cümlədən fond da öhdəlik götürür. Amma bugün fond o öhdəlikləri pozur. Mən cənab prezidentə müraciət edirəm. Xahiş edirəm bu məsələ dərhal nəzarətə götürülməlidir, araşdırılmalıdır və günahkar şəxslər məsuliyyətə cəlb olunmalıdır. Burada dələduzluq elementləri var. Dələduzluq, vəzifə səlahiyyətlərindən sui-istifadə elementləri var. Mənim səmək faktları. Mən cənab baş prokurora müraciət edirəm. Xahiş edirəm bu məsələ ilə bağlı cinayət işi qaldırılmalıdır. Çox sağ olun. Biz de istedik bloklarımız tez açılır. Olsa bu karar verilib da. Ya bugün açıldı ya sabah açıldı. Bunların için farkı nedir? Yani bizim talebimiz oldu ki bloklarımız tez açılsın. Ehtiyacımız var ki okullara biz istedik. Ehtiyacımız olmasaydı biz özümüzü 3 aydır biz bu yolda mübarizə apar. Bu anı gözləyirik, bu anı da deyirlər ki, hələn blok 14-dən sonra baxılacaq. Yəni baxılacaq, məhkəmə qərarını verdi də, məhkəmə bahanə edir, biz qərarını verildi. Biz də gözləyirik ki, görək nə xəbər çıxır, nə deyirlər. Bloklarımızı burada açdırıb, gedib pullarımızı götürmək istəyirdik, beynəlxalq bank. Amma beynəlxalq bankın qabağına gelsən, günlərlə o çirik tutacaq. Deyə bloku açılandan sonra 5 gündə beynəlxalq bankın, kapital bankın qabağında o çirik tutacaq işlə nədir? 200-cü üçün bu adam olur. Çünki bunlar istəmirlər də, sadəcə olan məhkəməyə bahanə elədilər ki, məhkəmə güya dedilər məhkəmədən sonra, qərarından sonra bloklar açılacaq. İndi də deyirlər ki, ayın 14-dən sonra baxılacaq bu. Yəni, bu baxılmaz. Bizə lazımdır ki, açılsın. Yəni, bu məhkəmə qərarı, bu Konstitusiya Məhkəməsinin qərarını bunlar heçə sayılır. Sağ olun. Biz də verəkdən müsahibə gəlir. Deməli, bizdə əsas bu, yenə deyirəm, bu bağlanan bankla bağlı əsas bildirizdə, yəni Əmraq Bankın hesabı qeyd olunmayıb. Əmraq Bank... Əmraq Bank, yəni heç bir pulla bağlı heç bir məlumatları yoxdur. Özü də görürsünüz, yığışıblar orada. Yəni, yenə deyirəm, bizə əsas Konstitusiyanın qərarı, heç biz Konstitusiya Məhkəməsində işimiz olmalı deyildi. Konstitusiyanın qərarı bu idarəyə lazım idi ki, o qanunlaşdırılsın, kimisə orada hüquqi nöqtəyə nəzərdən onlara nəyisə, belə deyək, cəza tədbiqi tətbiq eləsin. İndi də təzə, yenə deyirəm, ayın 11-dən 2 ay bunlar bizi ləngitdi. Ayın 11-dən də veriblər Konstitusiya Məhkəməsinə, bir ayda Konstitusiya Məhkəməsi ləngitdi. İndi də artıq indi ayın 11-dən qərar çıxıb bunların gündəri 3 gündə bunlar bizi gözlətdirir. Dünən də zəng eləmişik, mənlə belə maraqlı-maraqlı söhbətlər deyirlər. Deyirlər ki, güya belə necə deyirlər, 30 minə qədər bir veriləcək, 30 mindən sonra bir veriləcək. Birinə deyirlər ki, mənlə belə maraqlı-maraqlı problemlər deyirlər. İndi bizə də maraqlı odur ki, yəni indi bloklar açılandan sonra bizim növbəti sürpriz nədir bunları? Xahiş edirik ki, yəni bu məsələni
çıxsınlar, konkret bizə söz desinlər. 5-ci günə salıblar. İndi biz 5-ci günü bizim pullar veriləcək, verilməyəcək. Yəni özünüz də yəqin ki bilirsiniz, daha bizim mərkəzi bank olsun, Konstitusiya Məhkəməsi olsun da bütün orqanları sağ olsun, əmanətin sortalanması fondu bizi gəzdirir. Son ünvan bizdə buradır. Yəni xahiş eləyirik ki çıxsınlar, bizim pulumuzu versinlər. Bizə qərardır, müsbət qərarı müsbət olduğunu yəqin ki bilirsiniz. Bizim görüşlərimizdə ayın 28-ci günü orada alim müəllim də demişdi ki, sizin xeyrinizə olacaq. Yəni bütün bunu respublika bilir ki, bu qərar belə deyə vətəndaşların xeyrinə olmalı idi. Yəni cəmaatın əmanətçilərin pulunu verərdilər, ondan sonradakı hüquqi prosedurlar bunlar üçün də həll eləyərdilər. Yəni ona görə bizim məqsədimiz bura yığılmaqda məqsədimiz budur ki, pullarımızı istəyirik. Qərar idi, qərar sizin üçün elədiniz, müsbət elədiniz. Yəni bizdə ardasa 30 mindən aşağıda 10 min əmanətdir. Yəni hələ də təsəvvür eləyin, bunlar əmanətdən kredit də götürmüşük. Krediti hələ bunlar əvəzləşdirə bilmirlər 4 aydır. Yəni hələ ərizələri qoyuram bir yana, ərizələri dünən getmişəm. Ərizələr hələ də 3 aydır icra prosesində. Qardaş nə icra eləyirsə? Ərizədir, baxdım problem nədir? Cəmaatın problemini həll elə də. İndi biz indi nə vaxta kimi indi gələcəyik buracı bloklara. Bu blokları, üzr istəyirəm, bir ayda istirahat edirdiniz. Bir ayda blokları hazırlıq görülməli idi. Qərar da çıxandan sonra səhər sükür blokları açın, cəmaat kesin pulunu alsın. Yəni təsəvvürün 1300 nəfər adamdır. 1300-dən 300 nəfəri Atabankın payına düşür. 1000 nəfər də düşür AC bankından, NBC-nin bankından. Təsəvvürün 1000 nəfərin blokunu sən açanda... Əmrah bankı da siyahıya salmayıblar. Səbəb də nə deyirlər? Maraqlı bir səbəb deyirlər ki, sığortasızdır. Necə ola bilər ki, təsis tədbiri dövründə olan yatırımları siz sığortalı sayırsınız? Amma Əmrah Bankda heç bir problem yoxdur. Niyə qoran sığortası sayırsınız? Əmanətçilərinə əmanətlər geri qaytarılmayacaq. Yox, onlara da deyirlər ki, növbəlli əsasında sizin əmanətlər sığortasızdır. Sığortasız sayılır. Təqribən neçə il müddətindən əvvəl? Onu da demirlər. Yəni o deyirlər belə deyək, banklar haqqında qanunda 47-ci 48-ci maddə mərtəbədə belə maddəsində növbəlli var. Sonuncu satacaq. Bunu çox maraqlıdır ki, yaxşı əgər Əmrah Bankda problem görürdünüzsə, onu da verərdiniz məhkəməyə. İndi yaxşı Əmrah Bankda problem yoxdursa, niyə görə onların pulu verir? Sual çıxır da, yəni maraqlı sual çıxır. Çox sağ olun, sizə də çox dərin təşəkkür edirik. Məsələn ki, bəndə Allahın bəli, güvəli, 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 Bak içeri geçen ben bütün müstahmışam. Alcana vuramam. Adam geçti içeri Allah sakin. Alcana vuramam. Size de bırakmayın. Mənim sizin növbəniz. Ben geriye durumda çok daha şeyle mesafemi koruyorum. Yerdə durun, bax bu müəllimlər keçsin, başqa bağlanan, könü bağlanan banklarla bağlı nəyə ehtiyac yoxdur. Sonra yaxınlaşacaq siz resepsiyonə, sizə adətinizi yönəldəcəyik. Bəli, qardaşdan sonra sizə Nəyinə bağlıdır sizdə? Əmrah Bankdır. Bəlidir, istəmələr. Növbə yazılır. Növbə ilə bırakmaq istəyir. Yox, xaş yerəcə. Xaş yerini məsafə saxlayalım. Geridən Hacıya baktım. Nömrə neçə oldu? Neçə sayda çatdırıb? Problem nədir bəy? Problem əmanətin məbləği düz gəlmir. Əmanətin məbləğini yoxlatdırmaq istəyirəm ki, siz banka yaxınlaşanda problem olmayacaq. Yəni gəl-getə düşmürsünüz. Əmanətin yaxınlaşan bir banka, hər yerdən dəvət edirlər.
Abi ne kadar olabilir bu sigortalama yapar? Mübadelede 12 faiz var. Biz sonra davam ellerinde de bize diyen olmuş bu 12 faiz bölümünde 10 faiz var. Ya yazlı süret, ya şifahi surette bize hiçbir malumat vermiyor. Hele sorsun şu banktan ki biz emanetler indi 10 faize tutuyor. Yer yok, 10 dakika yok. Mübadelenin hansı vakti bağlamışsınız? O tarihten sayılır bu emanetler. İndi de bu günler Space'de başka bir elan verirler. Mehkemenin kararı. O bir kanallarda bir başka bir elan. Biz karşımızda bizim emanetlerimizin halal kullarımızı bakarsınız. Siz mehkemeye müracaat edersiniz. Evet. Mehkemenin cevabı ne? Mehkemenin cevabı hepsi adı çeksinler. O üç tane bankin adı çektir. Onlar diyor, bu bankilere taksınlık için pulları götürmüyor. Bunlar da pul götürüp alamıyor. Şimdi onlarınkini verirler. Bu ne tabi o şey? Bütün mehkemenin karar kabul olur ki emanetler sigortalanma sakınlığı mehkeme karar kabul olur. Öyle, siz peşin başkanı olmasınız. Teşekkür ederim. Yüksek değildi. Çünkü başka bazılarda 809 idi. Mende de Unibank'ta 8 olduğuna göre yani hamının okula ihtiyacı vardı. Ona göre oradan sarttım, oraya koydum. O da bir aydan sonra bankla aldı. İllik ne kadar almalıydı? İllik değildi, aylık. Aylık ne kadar idi? 10%. 100 yok. Onu öyle bir, mesela 1000 manat değil, mini vurular 10 faize, tezden 12'ye bölürler. Öyle bir ki 1000 manata haradasa 8 manat 33 kapik düşürdü bir aya. İnşallah yani karar çıktı tezliğinle gözləyirik ki pullarımızı alalım. Konstitusiya Məhkəməsinin qərarı oldu. Bəli oldu, ancaq biz onlara inanmırıq. Çünki 4 ayda bizi süründürürlər. İndi deyirlər 14-ü açılacaqdı bloklar. Yəni biz deyirik ki 17-si gedəndə biz gedib səhər saat 5-dən növbə tutmalıyıq. Mən 2 uşaqla gedib tutacaqsınız. Bankın qarşısında. Yəni 2 dəfə mən səhər saat 5-dən aprelin 6-sında vaxtım çatdı. Zəng vururam, WhatsApp-la danışıram. Danışıram kızla, qayıdıb deyir, yox, hələ biraz deyən. Axır ayın 9-u, özünüzdə bilir ki, 65-dən aşağı getirmək olmurdu da, çıxmaq olmurdu evdə. Nə esimiz vardı. Getdim güclə banka çatdım, deyirəm ki, mənim pulumu qaytarın. Vermədilər. O, vermədilər, məcbur oldum, məcburiyyət qarşısında mən getirdim, uzatdım. Mən nə eləməli idim? Hə, uzatdım pulu, de bu belə zibilə düşür. Ona görə mənim pulum qaldı. Özünüzü təqdim edəyim sanırım. Mən öz pulum deyil, qızımın pulu idi. Hə. Qızımın İsmail bu həqiqətim özüm. Hə. Bax belə, istəyirəm demək ki, bir var ki, mən təzə qoysaydım pulu, məni yandırmazdı. Amma ki, mən öz pulumu... Deməli, uzatdım 2019-cu müqaviləni, uzatdım, o da məcburi uzatdım, pulumu qaytarmırdılar deyə. Mən məcbur oldum o pul orada qalmaq üçün. Dedilər ki, yox, bizə vermirlər, gedin baş ofisi, hansı baş ofisdən danır, SMS-dən bir saat hiç, mən o vaxt hiç icazam da yox idi bayra çıxmağa. Mən güclə çatdım bu banka ki, 65 yaşda özünüz bilirsiniz, nə SMS vardı, nə bir ki. İstifadə elədilər vəziyyətdən, nə cür nə istədilər, bizi fırladılar. Amma çox əziyyət çəkdi. Qaradırlı filialında mən o biraz məbləq vardı oğluma görə aldım. İnanın ki, əmdiyim sütə ağzımdan gəldi. Onu verənə qədər mənə. Orada o qədər əziyyət verdilər bizə. Ay, diyanın, sistem açılmır, sabah gəlib. Düz 4 gün mən orada az qalıb, bax, inanın ki, o bankda qalıb, o vəziyyəti məni saldırdılar, əsəbləşim. Çox pis vəziyyət deyilim. Hə, mən istəyirəm demək ki, burada pillə-pillə hələ bil ki, hamısı danışıq eləyib bizi yıxmaq. Ancaq bir dənə umudu. İndi Konstitusiya Məhkəməsi şükür, yaxşı qərar verir. Yenə də şükür, bu geçsə belə tezliyicə hamısı payitaqlı yaxşı olar. Kimsə biz də sakitləşərik, oturarıq. Pis vəziyyətdir. Adam görürsən ki, mən cəmiyyə bu tərəfdən, bu tərəfdən yoxsulluq, iş yox, bir şey yox. Hələ o pula güvənib oturmuşduq da biz. İndi sənə deyirlər konkret burada? Ha, bugün ne dediler? Biz istəyirik ki, Tural Piriyev özü gəlib çıxsın, səlahiyyətli şəxsdir. Ki bizə desin ki, nə olacaq? Ola bilər, yenə bu uzansın. İnanın ki, onlar üçün bir gündə mən hiss eləyirəm, bankda saxlamağa pulu.
nədən 2 gün. Onlar şimdi böyük şeydi. Onlar fırladılar okulu başa çıxırdı. Ama 5 türündə yanvar ayından 27 yanvardan bu bağlanıb da koymayıblar. Bankların da onu bağlayıblar. Ama ki bizə heç nə. Qırmızı ışıqdır. Heç olmasa bu yaşıl ışığı yandırsınlar biz de istifadə edelim öz pulumuzu. Öz pulumuzla gidip dövrəyə bırakırlar. Öz pulumuzla kazan gelirler özlərinə. Ama biz kalmışız kenarda. En pis vaxtına. İş yok, güc yok. Biz ne inemeliyiz? Adınız, soyadınız? İsmailova. İsmailova? Amanet. Şimdi diye bilmiyorum. Ben sabah yine yapmışmalı olacağım. Yani her gün gelen gel, her gün bile sizinle başlayacak. Bu kadar adamı bugün 4'e kadar kabul edebilecek misiniz? Problemler her gün yapar. Buraya yani kularımız için gelmiş. Çünkü 4 ayda bizi süründürürler. Pandemiye vakti işimiz yoktu. Yani gidip hansa qohumundan borc almışıq. Biz o pullarımızı bu gün üçün yığmışdıq da. Yəni ki, dar günümüz üçün yığmışdıq. O gün bu gündür, amma 4 aydır bizim pullara blok qoyulubdu, vermirlər. İndi Konstitusiya Məhkəmənin qərarı çıxıbdı. 14-dən pullar qaytarılacaq, amma biz yenə inanmırıq. Çünki səhər saat 5-dən gedirik Beynəlxalq Bankda növbə tuturuq. Saat 10-da içəri giririk. İçəri girəndə də artıq bizə problemlər deyirlər ki, pulumuz blokdadır və yaxud əskikdir. Yəni biz gəlmişik ki, onları yoxladaq ki, bilək ki, bizdə problem yoxdur. Lap səhər saat 5-dən də gedib orada növbə tutsaq, axırda pullarımızı ala bilədik. Yəni bunlar bizə dəqiq desin ki, artıq bloklarımız açılıb. Biz səhər saat 5-dən gedən növbə tutaq, orada rahatlıqla pullarımızı alaq. Sizin nə qədər əmanətiniz var? 15 min. 15 min? Bəli. Hansı bankdır? MPC Bank. Adınız, soyadınız? Sayeva Nailə. Sayeva Nailə. Bəli. Çox sağ Burada da içeride, burada da. Gel. Size ne değildiyse buyurur mektubata çaktırın. Bilmeli, Kur'an müəllim deyir ki, ayın 14-dən mən blokları açıram. Düzdür, deyir ki, Əmrah Bankın güvən əmanətçiləri. Deyir ki, bu əslində bir qanunsuzluq edir. Mən sizə kömək edəyəm. Özəl banklar tərəfindən bu qanunsuzluğa yol verilmiş, amma deyir, mən sizə kömək edirəm, açıram. Mən də deyirəm ki, Tural müəllim, konstitusion normalara görə, mülki məcəllərin normalarına görə, burada qanunsuzluq heç bir şey yoxdur. Bu deyir ki, bəs sizin adınız Konstitusiya Məhkəməsində yox idi. Deyirəm, Konstitusiya Məhkəməsində bizim adımız ola da bilməlidir. Çünki Konstitusiya Məhkəməsinə Əmrah Bankla bağlı təhsil tədbirləri ilə bağlı heç bir yazılı məktub göndərilməyib Mərkəzi Bank tərəfindən. Əgər mənlə bağlı şikayət yoxdursa, sən məni necə məhkəmə verə bilərsən? Yəni məhkəmədə verməyəcək mübahisənin predmeti olmalıdır, əsas olmalıdır. Əmrah Bankla bağlı o mübahisənin predmeti yoxdur. Ona görə də Konstitusiya Məhkəməsinə Əmrah Bankı vermək tamamilə utopiya və gülünc bir hadisə olardır. Qəbul edir. Nəticə nə oldu? Nəticə oldu ki, mən göstəriş verdim ki, ayın 14-dünə bütün bloklar açılsın. Bütün bloklar açılsın və mətbuatda bu barədə biz məlumat ötürəcəyik. Və onda dedi ki, camata deyin mənim fikrimi ki, bəzi vəziyyət bilərik. Mən bütün blokları açıram. Dedim yox. Adın soyadınız? Mənim adım Rahim Axundur, Sərhəd oğlu. Hansı bankda nə qədər əmanət? Əmrah Bank güvən əmanəti. Nə qədər? Əmrah Bank güvən əmanəti. Nə qədər əmanətiniz var? Məbləğ az idi. Az idi. Amma söhbət məbləğdən getmir, söhbət qanunvericiliyin tətbiqindən gedir. Yəni hər dəfə cinayət hadisəsi baş verəndə, ya da yol hərəkət hadisəsi baş verəndə, yol polisi, Daxili İşlər Nazirliyinə müraciət edib soruşur ki, mən bunu nəyini, hansı maddəni tətbiq edim, ya da tətbiq edim eləmir. Yəni mütəxəssis öz işini bilir və baş verən hadisəyə uyğun qanunun müddələri tətbiq edəməlidir. Nereyi? Fondun direktörü. Fondun direktörü dedi ki, bu dəqiqədən dedi, sizin dedi, Alim Qasımovundan dedi, danışdım, telefon əlaqəsi saxladıq. Bu dəqiqədən dedi, sizin dedi, elə bir bloklarınız götürüldü. Gedin, söhbətə hangi məlumat verin? Əmrah Bankın güvən əmanəti. Blok götürüldü dediklərinə görə. Dedi, gedin Allahın köməkliyi ilə ayın 14-dündə mətbuata da xəbər verəcək ki, güvən əmanəti bloku götürüldü. Bunun nəyi sübut edəcək bir sənədi falan bir şey oldu mu? Heç bir sənəd olmadı.
Yox, aşağı düşdü özü şəxsən məndən danışdı. Yox, ən azından mediaya məlumat verərdi. Hə, çünki dedim, mediaya məlumat verdik dedi, bu dəqiqə götürüldü. Mətbuatda dedi, indi xəbər çıxacaq. Olsun. Yuxarıdan göstərik gəlməli ki, qanunvericiliyin tələbləri hər hansı bir hadisə baş verdikdə tətbiq olunur. Bir alacağı orada bankın özünde de böyle yaratsa biz de kimse yok. Sizin vazifeniz nedir fondda? Fondun selahiyyeti nümayəndəsi olarak? Bankdan birinin, Əmraq Bankla bağlı bu qərar elan edilmiş. Əmraq Bankda təhsil tədbirindən sonra əmanət götürülür. Orada yəni ki, onların taleyi necə olacaq? Onların taleyi necə olacaq? Nəyin taleyi? Əmraq Bankı təhsil tədbirindən sonra əmanət götürülür. Təhsil tədbirindən sonra əmanət götürülür. Bütün əmanətlər təhsil tədbirindən sonra ayın 14-dən veriləcək. Əmanətçilər, bankın əmanətçiləri hazırda sual verirlər. Deyirlər ki, Əmraq Əmanətləri götürə bilərik. Hansısa bir problem olmayacaq ki. Əsasən də. Ayın 14-dən təsis tədbirindən bağlı məhkəməsi qərarı olmaq olaraq. Yalnız bankların ailə Əgər bu randevu varsa, yəni hər bir şəxsə elə deyil. Onlar deyir ki, bizə aiddir. Bəli, Qaradağ filialıdır, beynəlxalq filialıdır. Bəli, randevu ilə bağlı problem var. Ayın 18-nə götürmüşük. Mavili ilə danışdıq Rəşad müəllimlə. Bəli. İkinci günə randevu götürmüşük. Rəşad müəllimlə danışdım. Deyir ki, o bizə aidiyyəti yoxdur. Yəni onun bizə aidiyyəti yoxdur randevuna. Ancaq o kredi başqa yəni şöbələrə aiddir. Güvən əmanətçiləri Anar bəli, 2019-2020-də yəni bu planlanır. Yəni 14-də mən getsəm problem yoxdur ki. Güvən əmanətçiləri deyilir ki, yəni sizin adınız blokdadır, hələ gönül. Yox, blok yox, əmanət düz gəlmir. Şəxsən məndə əmanət düz gəlmir. Gedin ora, sizin də orada hansısa bir blokdan asılı. Ha, mən təzədən bura gəlməyəm. Olmazsa hazır bura gəlmişkən problemimizi həll eləsinlər. Hazır buradan desinlər ki, əmanət düzdür. Sizin adınız necədir? Anar bəy. Anar bəy, zəhmət olmasa Əmraq Bankın güvən əmanəti barədə bir şərhinizi verəsiniz. 14-dən ödəyişə başlayın. Yəni indiyənə kimi sizə aid edilən sığortasızdır, blok altındadır. Hansı səbəbə görə? Yox, 14-dən biz banka sığortasından bir banka. Yəni ki, biz 14-də Kapital Bank'a yakınlaşıp bir problemi yaşayacak. Yok ama Agent Bank. Agent Bank kimin diye mi? Yani o problem olmaz. Agent Bank. Yani pulu orada götürdü. Hangi banksı da Agent Bank. Kapital Bank. 14 Bank. 30 minus söhbəti var mı burada? Yok, ödənişlər olmaz.
Bu kartdan geri götürülür. Hemen kartdan. Ana mənim siz nömrənizi verə biləcəyiniz problemi düzələcəksiniz. Yox, mən kartdan verə bilmərəm. Mən zamanlaşdıracaq var. Siz nə? Problemi yoxdur. Yox, yoxdur. Yox, yoxdur. Yox, yoxdur. Thank you.